Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı mediadan sizə tanış olan, daha dəqiq desək, Azərbaycan Dillər Universitetinin rektoru Kamal Abdullah ilə aralarında olan qalmaqalla gündəmə gələn Vüsalə Ağabəylidir. Vüsalə xanım, xoş gəlmişsiniz. Çox sağ olun. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun. Vüsalə xanım, birinci sualım belədir. Sizin əvvəl işlədiyiniz, dekan işlədiyiniz Azərbaycan Dillər Universitetində sizdən əvvəl də problemlər və narazıçılıqlar olub. Sizin məsələnizi bir balaca olaraq tamaşaçılara xatırladırdınız və sualımın ikinci hissəsi belədir ki, nəyə görə məhz indi, belə deyil, sizə toxunarkən bu məsələni gündəmə gətirmək istədiniz? Narazıçılıqlar olub deyəndə nəyi nəzərdə tutursunuz? Yəni, tez-tez mediada sizin işlədiyiniz, əvvəl işlədiyiniz universitetdə qalmaqallar deməyim, narazıçılıqlar, orada baş verən mənfəallar barədə mediada məlumatlar gedir. Tez-tez deyəndə bir dəfə olub, 2 il qabaq olub, Kamal Abdullah gəlməmişdən təxminən bir ay öncə olmuşdu. O da dövlət imtihanı ilə bağlı məlumat verməmişdilər tələbələrə, 4-cü kurs tələbələrinə. Yəni, həmin devirdə mən özüm də yeni seçilmişdim dekan, cəmsi 2-ci ay idim dekan seçilmişdim. Tələbələr də bəlkə də müəyyən formada haqlıydılar, çünki məlumatlı deyildilər dövlət imtihanının hansı formada, hansı formatda təşkil olunacağını, hansı tip suallar veriləcəyini. Bu da yəqin ki, daha əvvəlki dekanların borcu idi ki, tam olaraq məlumat versinlər. Və həmin vəziyyətdən də sui-istifadə edən bəzi adamlar tələbələri ixtişaşa səsləmişdilər. Yəni, sonradan da elə oldu ki, Ceyhun Bayramov universitetə gəldi, o vaxtı təhsil nazirinin mavini idindir ki, təhsil naziri. O gəldi, o izahat verdi ki, 9 kreditdir dövlət imtihanı və bu krediti toplamayan hər hansı bir tələbə bakalavr diplomuna yiyələnsə də o diplomun heç bir əhəmiyyəti olmur. Tam 240 krediti toplamalıdır tələbə ki, onun bakalavr diplomu və transkripti keçərli olsun. Bu məsələ ilə də demək olar ki, bu izahatla da yəni, uşaqlar qani oldular, tələbələr qani oldular və dövlət imtihanında iştirak elədilər. Bundan haradasa 2 gün sonra Kamal Abdullah bizim universitetə təyin olunub. Yəni, o ixtişaşı yatıran adam da Kamal Abdullah deyildi, Ceyhun Bayramov idi və bir də tələbələrin özləri də etiraf elədilər ki, orada ixtişaşa qalxan tələbələrin əksəriyyəti də heç bizim universitetin tələbələri deyildi. Yəni, niyə bu belə bir oyun qurma oyun təşkil olunmuşdu, o da bizə aydın deyildi. Bəlkə də müəyyən miqdarda da aydın idi ki, niyə qurulmuşdu. Amma həmin məsələdə heç bir problem olmadı. Yəni, təhsil naziri izahat verəndən sonra tələbələr dövlət imtihanında iştirak elədilər. Sizin Kamal Abdullah ilə şəxsən görüşünüz olub, yəni, mübahisəli məsələni həlləməyə bir cəhd edin. Çox cəhd eləmişəm. Yəni, siz Kamal Abdullah 2 ildir ki, bizim universitetdədir. Rəhbərdir, rektordur, akademikdir. Mənim ona qarşı çıxmaq kimi heç bir niyyətim olmayıb. Yəni ki, universitetin rəhbəridir, hansı qoyduğu qayda qanun varsa, biz ona təbii ki, riayət eləməliyik, o formada da addımlamalıyıq. Eyni ilə də özünün onun qoyduğu qayda qanunla, özünün verdiyi əmrin əsasında mən öz səlahiyyətim çərçivəsində hərəkət eləmişəm. Səhv eləmirəmsə, 113 saylı adunun əmri var idi Kamal Abdullahın təsdiq elədiyi ki, biz dərslərdə iştirak eləməliyik, dərsin keyfiyyətini yoxlamalıyıq və üzə çıxartmalıyıq hansı problemlər varsa. Mən də dərslərdə iştirak eləmişəm. Düz orada qeyd eləyir ki, axıra qədər dinlənilməyib, amma o əmri, yəni istənilən adam yəqin ki, tələb eləyə bilər və baxa bilər ki, o əmrdə göstərilməyib ki, 90 dəqiqənin sonuna qədər dərsdə oturmaq lazımdır. 20 dəqiqə dərsdə oturmuşuq və o 20 dəqiqə ərzində də mənə elə gəlir ki, tam aydın olur ki, müəllim hansı formada dərsi keçir. Çünki dərs, syllabusda dərs praktik iş idi, televiziyada praktik iş idi, amma dərs nəzəri formada keçirilirdi. Tam belə ənənəvi metodla bir nəfər durur, dərs danışır, o birisi qalxır, dərs danışır, bu formada idi. Bir də ingilis dilində təşkil olunmamışdı. Yəni, bunu 20 dəqiqə ərzində elə biz səbrimizi basıb 20 dəqiqə oturmuşduq. Heç axıra qədər oturmağa da ehtiyac yox idi orada. 20 dəqiqə ərzində nə praktik iş aparmayan müəllim, nə də ingilis dilində danışmayan müəllim, təbii ki, dərsin sonuna qədər də ingilis dilində danışmayacaqdı və praktik iş aparmayacaqdı. Və mən qeyri-adi bir belə iddia ilə da müraciət eləməmişəm müəllimə. Müzakirə eləmişik, protokolda təkdir. Mən deyildim, komissiya üzvləri var idi, heç bir komissiya üzvünün etirazı da yox idi. Hamı eyni formada dedi ki, bəli, bu müəllim ingilis dilində aparmalıdır dərsi, tədris ingilis dilində keçirilməlidir və
praktik dərs olduğu halda nəzəriyə keçilə bilməz. Çünki bir semestr əvvəl həmin tələbələr o dərsin praktik nəzəri formasını keçiblər və ikinci semestr onu tamamlamaq üçün praktik formada təşkil olunmalı idi. Və bu müəllim mən çağırdım, dedim ki, Nərgiz xanım, siz ingilis dilini mütləq, intensiv şəkildə sentyabra qədər öyrənməlisiniz. Çünki biz bir komissiya gələndə bizdə bir qrupda, alternativimiz yoxdur. Biz məcbur olaraq sizin qrupa göndərəcəyik və sizin qrupada etimad göstərməyimiz üçün ingilis dilini mütləq öyrənməlisiniz. Nəsə bu məni qaşqabaqlı qarşıladı və xoşuna gəlmədi bu iradım. Getdi Kamal müəllimə bildirdi. Çünki mən elə gəlir ki, yəni mən fakültə dekanı olaraq mənə təhcilə gəlmir, həm də əmək funksiyamda da göstərilir bu xüsusiyyətlər. Mənim ixtiyarım var, səlahiyyətim daxilində. Mən istənilən dərsi heç o əmir olmadan da istənilən dərsin keyfiyyətinə baxa bilərəm, müzakirə eləyə bilərəm, müəllimləri ixtisas artırmaya məsləhət görə bilərəm, iradımı bildirə bilərəm istər tələbələrə, istər müəllimlərə. Yəni bu da mənim otağımda olan Nərgiz xanımla olan söhbət idi. Bunu gedib özü çatdırdı birinci növbədə Kamal Abdullaya. Kamal müəllim də bu məsələni niyəsə Yəni, bir növ əlinə şans düşdü deyim ki, qabartmaq istədi. Yoxsa Nərgizi də bir növ qurban kimi verdi, qabartmaq istədi. Rektoratda çox acı və çox köbut bir tərzdə, yəni heç cür rektora yaraşmayan qeyri-etik ifadə ilə mənə qaldırdı məni təhqiramiz formada. Yəni, mənə dedi ki, mənim dostumun qızıdır, niyə sən onunla ilişirsən? Mənə də izahat verməyə imkan vermədi, dedi, otur aşağı. Mən bircə, yeganə, yəni onun xoşuna gəlməyən həmin məqamda işim olub ki, mən qalxmışam, demişəm ki, sizin səsləndirdiyiniz o ifadəni qəbul etmirəm, məsələnin məğzini izah etmək istəyirəm. Və izah eləmişəm, bütün proseduru ki, vəziyyət necə olub. Və bu vəziyyəti ki, mənə niyə icazə vermədilər ki, mən fakültə dekanı olaraq birinci növbədə öz fakültə elmi şuramızda bunu müzakirə eləyərdim. Öz fakültə elmi şuramız hər hansı bir qərarı verərdi. Ondan sonra məsləhət olsaydı elmi şuraya qaldırardıq. Əgər mən orada fakültə dekanı olaraq bir fiquramsa, onda niyə lazımam? Yox, əgər mən rektoratda söz sahibiyəmsə, sözümü deyə bilmirəmsə, onda niyə orada otururam? Yəni, mən sadəcə olaraq söz azadlığımdan istifadə eləyərək çıxış eləmişəm. Mənim bu çıxışım onun xoşuna gəlmədi ki, niyə mən etiraz bildirirəm? Yəni, bildirə bilmərəm, ancaq tərif deməliyəm, ancaq reklam eləməliyəm ki, hər şey aladı, hər şey gözəldir. Elə deyil axı, hər şey gözəl olsaydı, hər şey ideal olsaydı, heç o komissiya yaradılardı ki, dərslərdə keyfiyyəti izləyək, tədrisin keyfiyyətini yaxşılaşdıraq. Belə çıxır ki, Nərgiz xanım onun dostunun qızıdır, ona dəymək olmaz. Amma kimsə onun dostunun qızıdır deyə, deyil deyə, onda biz problemləri çıxarmalıyıq, aşkarlamalıyıq, qabartmalıyıq. Yəni, bu mənim səlahiyyətim daxilində olan bir şeydir. Mənə imkan verməlidir, mən bunu müzakirə eləməliydim. Əgər həll eləyə bilməyəcəkdimsə, problem qalxmalıydı rektor Yanış oraya. Bu məsələni mən elə gəlir ki, o süni şəkildə özü qabartmaq istədi. Yəni, Nərgizi də bəlkə də yersiz yerə həyəcanlandırdı, atdı ortaya, Nərgiz də heç bilmədən ortalıqda başladı hayküy qopartmağa. İndi Nərgiz Qurbanlı deyir ki, mən dilçi alimin qızıyam, Çərkəz Qurbanlının qızıyam, hə, nə olsun Kamal müəllim qızıyam, çox gözəl Çərkəz Qurbanlıya hamı bilir, dilçi alimdir, hamının hörməti var, mənim heç bir nə onun atası ilə, nə onun özü ilə heç bir yəni ədavətim olmayıb, heç bir belə ciddi irad da bildirməmişəm axı. Nərgiz xanım necə yadına düşür Çərkəz Qurbanlı olduğunu? Bəs mənim otağıma gələndə, təhqiramız ifadə işlədəndə onda yadına düşmürdü ki, o həmin alimin qızıdır. Deməli, istədiklərini eləyəndə unudurlar hər şeyi. Amma yox, bunlara hər hansı bir irad bildirəndə onda olur alim qızı. Kollektivdən sizə dəstək olan oldu mu? Kollektivdən biri siz necə dəstəkdir? Gizli-gizli dəstəkdir. Açıq dəstək ola bilmədilər. Çünki bir-iki nəfər dəstək göstərmək istəyən adamlar da dərhal töhmət, şiddətli töhmət və qanunsuz formada işdən çıxarıldı. Pərvin Mürsəlova və Mahirə Hacıyeva, mənim yaxın rəfiqələrim, yəni bu, bilirsiniz, elə formada elə hadisələr baş verdi ki, dalbadal, absurd şəkildə birindən birinə keçid alalı, mən o keçidlərə tab gətirə bilmədim və təcili yardım gəldi universitetə mənə. Bu, istərsiniz, yəni insan rəfiqəmdir. Qaçdı gəldi mənim yanıma, mənim otağıma. Niyə mənim otağımda olublar deyə təsəvvür edin, bunlara töhmət əmri verdilər. Ki, niyə? Onlar mənim otağımda olublar və mənim otağımdan güya ki, hər hansı bir sənə doğrulanıb. Mən dekan olaraq bir iddia qaldırmıramsa ki, nəsə bir əşya itib otağımdan, kim nə bilir ki, oradan bir sənə doğrulanıb, yoxsa yox. Yəni, bu da onlara, onların aqibəti o formada oldu deyə heç kəs də açıq şəkildə mübarizəyə qalxa bilmədi. Təsəvvür edin, bir adamın təhsil nazirliyinə müraciəti qarşılığında çağırırlar Pərvin Mürsəlovanı.
geniş şəkildə iclas təşkil olunur və bu iclasda onu danlayırlar ki, sən niyə təhsil nazirinə müraciət eləmirsən? Yəni, bu adam konstitusiya haqqından, səhv eləmirəmsə, 57-ci maddəsində müraciət hüququndan istifadə edir, prezidentə müraciət edib və təhsil nazirinə müraciət edib. Niyə eləməsin ki? Yəni, burada bir nə qəbahat var ki? Yəni, mənim özümün prezidentə, vitse-prezidentə müraciət eləməyimdə nə qəbahat görür ki? Mən birinci Kəmal müəllimin özünə müraciət eləmişdim ki, bu məsələlər aydınlaşdırılsın, genişlənməsin. Amma istəmədi. İctimaiyyətə də özü çatdırdı, mətbuat konferansı özü təşkil elədi. Daha bundan sonra mən məcbur qaldım Təhsil Nazirliyinə, prezidentə, vitse-prezidentə müraciət elədim. Nədənsə bu onda qıcıq yaratdı. Ya bu qıcıq yaratmağı da onu göstərir ki, Kəmal Abdullah haqsızdır. Haqlı olsaydı, araşdırmağa meyilli olardı. Qeyd etdiyiniz müraciətlərdən birinci vitse-prezident Mehriban xanım Əliyevə müraciət etmişsiniz, nazirə müraciət etmişsiniz. İstədiyiniz cavabı ala bildinizmi? Nazirliyə müraciət elədim. Nazirliyə elədiyim müraciətin cavabı olaraq mənə gəldi ki, məhkəməyə verin. Və eyni ilə də prezident aparatına, eyni ilə də ombudsmana, ailə uşaq komitəsinə müraciət eləmişəm. Yəni, hamısından mənə cavab gəlib ki, məhkəməyə müraciət eləyin. Məhkəməyə müraciət eləmək zaten mənim özümün haqqımdır, mən bunu bilirəm. Bəs həmin qurumlar mənə hansı formada köməklik göstərəcəkdi, mən onu bilmək üçün müraciət eləmişdim. Mən düşünürəm ki, mənim məktublarım çatmır prezidentə. Mən belə düşünürəm. Çünki necə ola bilər ki, prezidentə yazdığım məktub səhərsi günü Kəmal Abdullahın stolunun üstündə idi. Yəni, o hansı formada ola bilər? Və yaxud da ki, Pərviz Mürsəlovanın Təhsil Nazirliyinə yazdığı məktub dərhal Kəmal Abdullahın stolunun üstündə idi və onun müzakirəsini təşkil elədilər ki, niyə sən müraciət eləmirsən kiməsə? Siz açıq məktubla müraciət eləmişsiniz. Bəli. Hansı reaksiya olub? Açıq məktubla, yəni, elə bir reaksiya olmadı. Sadəcə olaraq görüşdə də olmuşam, dinlənildim də və orada da mənə məsləhət görüldü ki, siz məhkəməyə müraciət edin. Məhkəməyə də müraciət eləmişəm. İki mərhələli artıq məhkəmə olub, Nəsimi rayonunda olub və apellyasiya məhkəməsi olub. Və birinci məhkəmə demək olar ki, heç dinlənilmədi. Onca dəqiqə, heç bəlkə də 10 dəqiqə də çəkmədi. Heç bir, yəni dəlil, sübut, heç bir müzakirə aparılmadan dərhal Kəmal Abdullahın xeyrinə qərar verildi. İkinci məhkəmədə yenə elə. Təsəvvür edin, bir məhkəmədə ki, Kəmal Abdullah tərəfindən vəkil çıxır, məni tərif eləyir, mənim yüksək tədris keyfiyyətlərimi göstərir, sadalayır ki, bu belə savadlı alimdir, bu belə mütəxəssisdir, bunun tədris keyfiyyətləri yüksək dərəcədədir və nəticə itibarilə universitetdən uzaqlaşdırılıb. Vəzifədən uzaqlaşdırılıb. Və çox da maraqlı bir şeydir ki, yəni mən bunu başa düşə bilmirəm. Bunlar niyə axı buna təəccüb eləyirlər? Mənim 35 yaşımda əmək kitabçama ləkə vurub Kəmal Abdullah 70C maddəsi ilə. 70C-də ən axırıncı maddədir. Yəni bu bir adamın eləyə biləcəyi iş pozuntusunun ən axırıncı, demək olar ki, ağır maddəsidir. Mən neynəmişəm ki, mənim 70C ilə işdən çıxarıb. Və çox da təəccüblü gəlir ki, mən niyə axı haqqımı tələb eləyirəm? Mən niyə bu maddəni təmizləməyə, niyə əmək kitabçamı təmizləməyə çalışıram? Deməli, mən susmalıydım belə çıxır ki. Mən səsimi çıxarmamalıydım, qəbul eləməliydim ki, hə, olsun, veriblər, veriblər, çox sağ olsunlar. Yadıma gəlir bu hadisələrin qızğın anında biz sizinlə əlaqə saxladıq və istədik ki, sizə bir tribuna verək ki, ictimailəşsin bu məsələ. Siz dediniz ki, ilk növbədə hüquqi müstəvidə bu məsələni həll etmək istəyirsiniz. Sualım belədir. Yəni ki, hüquq haqsızlığa qalib gələ bildimi, yoxsa yox? Gəlmir ki. Sizcə bunda Kəmal Abdullahın hansı əlaqələri rol oynayır, yoxsa ümumiyyətlə bizdə qanun işləmir? Təbii ki, əlaqələri çox rol oynayır. Oynamasaydı, Kəmal Abdullah universitetin rəsmi orqanı olan Elmi Şurasında qalxıb bəyan eləməzdi ki, versin məhkəməyə görə kim qalib gəlir. Mən qalib gələcəm. Və yəni ki, deyir, universitetə nə bilim, bunu eləyəcəm, bunu eləyəcəm. Kəmal Abdullah hardan bilir ki, məhkəmədə qalib gələcək? Nəyin əsasında bilir qalib gələcək? Axı, onun mənə verdiyi əmrlərin xronologiyası heç belə dərin araşdırmaya ehtiyac yoxdur. O əmrlərin xronologiyasına kimsə heç hüququ bilməyən bir adam baxanda artıq hər şey sübut olur ki, bu bir oyundur, bu qurma bir şeydir. Və təsəvvür eləyin, təzəliklə bir saytda yazı gedib 2-3 gün bundan öncə. Və orada da demək olar ki, mənim indiyə qədər qaldırdığım bütün iddiaların hamısı öz təsdiqini tapıb. Kəmal Abdullahın əslində tərəfdaşları olan adamlar yazı yazıblar, həmin yazını. Və orada göstərir ki, Kəmal Abdullah bəli, öz komandası ilə universitetə gəlməli idi, öz komandasını gətirməli idi. Vüsalə Ağabəyli onun komandasından deyildi, ona görə də onu çıxartmaq istəyirdi. Və sual
olunur ki, mən onun komandası deyildimsə, çıxartmaq istəyirdisə, niyə gələn kimi çıxartmadı? İyun ayında gəlmişdi. Deyərdi ki, sən mənim komandamda deyilsən, mən səni çıxardıram, bu bir. İkincisi, universitet onun şəxsi mülkü deyil, mən də onun şəxsi mülkünə aid olan bir şey istəməmişəm ondan. Mən ondan ev istəmirəm, maşın istəmirəm, mən öz hüququmu tələb eləyirəm. Niyə bu qədər təəccüblü gəlir ki? Üçüncüsü də ki, yenə dediyim kimi, deməli, həmin gündən belə çıxır ki, bu qurama bir oyun olub, sadəcə olaraq Nərgiz Qurbanlı da onun əlinə düşən bir bəhanə olub. Səxan, universitetdə, mediada da dediyim kimi gedir bu məsələlər. Müxtəlif oradan şikayətlər, qalmaqallar olur, davamlı olaraq şikayətlər gəlir. Mediaya, cəmiyyətə çatdırmaq istədiyiniz, heç kimin xəbəri olmayan belə bir qanunsuzluq, pozuntu varsa, tamaşaçılarımıza çatdırarız ki, vaxtında, anında bundan hamı xəbərdar olsun. Xəbərdar olsun deyəndə universitetin əməkdaşlarının demək olar ki, əksəriyyətinin hər şeydən xəbəri var. Sadəcə olaraq işlərini itirmək istəmirlər. Birisi ailə başçısıdır, birisinin imkansızdır, yəni birisinin xəstəsi var. Ona görə də məcbur səslərini kəsib sakit durub otururlar. Çünki qanun pozuntusu, bax, ən son qanun pozuntusu odur ki, mən orada hələ də yarımştat müəllim olaraq, dosent olaraq fəaliyyətimi davam etdirirəm və mənim bir aylıq əmək haqqım qanunsuz şəkildə tam olaraq mənimsənilib. Biz bilirik ki, müvafiq hələ sənədlərin əsasında əmək haqqının müəyyən faizi tutula bilər, əgər hər hansı bir orada nəsə bir xəta varsa. Bu bir, tam olaraq əmək haqqım tutulub. Yəni, mənim həyati ehtiyaclarım, mənim aylıq ödəmələrim nəzərə alınmadan tam olaraq əmək haqqımı tutulub. Bir də eyni inzibati xətaya görə töhmət də verilib. Yəni, bu birbaşa olaraq əmək məcəlləsinə ziddir. Qanun bozuntusu bu. Təkcə mən deyiləm, bir neçə nəfərin də ümumiyyətlə əmək haqqından müəyyən məbləğlər silinib və əmək haqqından silinməklə də əlavə töhmət verilib. Ya, bu da yenə öz növbəsində. Üstəlik də ki, Kamal Abdullanın ayrı seçkiliyi, biz sanki başqa millətik, başqa dövlətik, özünün gətirdiyi mütəxəssislər ki, komandam deyir, yəni bilmirəm, bu futbol meydançasıdır, ya nədir, niyə komanda ilə müraciət edir, bu da universitetin ziyalı kadrlarıydı. Onun gətirdiyi adamlar da əgər ziyalı olurdularsa, onda bir-birinə qaynayıb qarışmadılar. Yəni, elm mühidi, akademik mühidi Kamal Abdullah özü formalaşdırmalı idi. Lakin həmin adamlarla bizim aramızda demək olar ki, ayrı seçkilik yaranıb. Kart sistemi yaradıb. Onlar kartı vurmaya da bilər. Onlar işə gəlməyə də bilər. Bu da ayrı seçkilikdir də. Bu da əmək məcəlləsində 16-cı maddədir, səhv eləmirəmsə. Ya 16-dır, ya 17-dir. Öz əksini tapır ki, ayrı seçkiliyə görə də fiziki şəxs özü, rəhbər vəzifədə olan fiziki şəxs özü məsuliyyət daşıyır. Kamal Abdullah ya məcəllələri bilmir, Kamal Abdullah ya universitet daxili əsasnamələri bilmir, ya da, belə deyim ki, əhəmiyyət vermir. Yəni, siz o kimə güvənir bu hərəkətləri? Valla, o kimə güvənir, onu səsləndirir. Mən də burada səsləndirmək istəmirəm. Özü çox açıq formada, bütün elmi şuralarda səsləndirir güvəndiyi adamı. Amma bir də nədənsə hər şeyi siyasətə gətirir, bağlayır. Mən sizə efirdən istifadə edərək ikinci dəfə sizə şans verə bilərəm ki, dediyiniz şəxslərin adını çəksək daha yaxşı olar. Çünki məqamı gəlir çatır ki, siz bəlkə də peşman olarsınız ki, onların adlarını vaxtında çəkməmişsiniz. Həmin adamlara məktub ünvanlamışam mən və onlar da yəqin ki, bilirlər, mən düşünürəm ki, bilsələr ki, Kamal Abdullah onların adını o formada hallandırır, yəqin ki, onlar da ondan imtina eləyirlər, çünki hallandırmaqla onları da nüfuzdan salır. Amma ümumiyyətlə, hər yerdə bu məsələni siyasətə yönəldir, bilmirəm, yəni universitetin siyasətlə nə əlaqəsi var ki, deyir ki, mənə etiraz eləmək, prezidentə etiraz eləmək kimi bir şeydir. Niyə? Kamal Abdullah niyə prezidentlə eyni səviyyədə görür özünü? Niyə? Ki, mənə prezident təyin edib. Prezident hamını təyin edir. Hamı ya prezidentin sərəncamı ilə təyin olunur və yaxud da ki, prezidentin sərəncamı ilə təyin olunanların sərəncamı ilə verdiyi əmirlərlə təyin olunur. Niyə ki, Kamal Abdullaya hər hansı bir irad bildiriləndə onu prezidentə yönəldir ki, prezidentin özünün çıxışı var, deyir ki, mən məmuru bir yerə təyin eləyəndə, məmuru və yaxud da icra başçısını bir yerə təyin eləyəndə, deyirəm ki, get xalqa xidmət göstər. Və təəssüf ki, bunların arasında bunu eləməyənlər də var ki, onlar da öz cəzasını alacaq. Yəni, bu formada. Sarı xalı, bu məsələ bir məqamda qızışdı, sakitləşdi və yenidən qızışır. Bu məqamda qızışmanın səbəbi nədir?
Bilirsiniz, yenə mən dedim ki, bəlkə də arada hansısa oynayan adamlar var, vəziyyətdən sui-istifadə edən adamlar var, bunlar aşkara çıxarılsın. Yenə də onun böyüklüyünə, rektorluğuna, akademikliyinə buraxdım meydanı ki, yəqin araşdıracaq özü. Və gözlədim, hüquqi müstəvidə davam eləyəm. Məhkəmələrlə davam edir. Məhkəmələri də bu cür görəndən sonra, onun da münasibətini başqa formada görəndən sonra və ən sonda mənim maaşımın qanunsuz olaraq kəsilməsini, mənə töhmət verilməsini görəndən sonra gördüm ki, yox, xeyri yoxdur. Yəni, Kamal Abdullah budur. Bu artıq öz qanununu özü yazıb. Öz bildiyini eləyir universitetdə. 50 yaşında olan, 50 illik təcrübəsi olan Elmirə Baxşəliyeva var universitetdə. Çox gözəl kadrlar işçisidir və təsəvvürün 50 illik təcrübə, staj nə deməkdir? Ya, bu artıq özü böyük bir məktəbdir. Bu adamı məcbur edir ki, gəl sən 20 yanvarda əlil olmuş bir adama qarşı akta imza at. O da ona atmayıb. Çünki deyir, mənim vicdanım yol verməzdi mən onu eləməyə. O da atmadı deyə Kamal Abdullahın da qəzəbinə düşər oldu Elmirə xanım da. Yəni, bugün Elmirə xanım da işi məhkəmədədir. Bugün Pərvül Müsəlovan da işi məhkəmədədir. Bugün mənim də işim məhkəmədədir. Və məhkəmədə olmayan öz ərizəsini yazdı deyib çıxarılan adamların da sayı çoxdur. Yüzdən çoxdur bu adamların sayı. Bunların günahı nədir ki? Nədir? İndi mən tutaq ki, mən danışıram, mən haqqımı tələb eləyirəm. Onlar danışmırlar, ya çəkinirlər, hədə qorxu gəliblər. Amma onların günahı nədir ki? Bir adamı çıxartmaqla bir təkcə bir adama yox. Onun adamın ailəsinə də böyük zərbə vurur Kamal Abdullah. Kamal Abdullah ora gəlib, axı şəxsi mülkü kimi niyə oranı idarə eləyir ki? Növbəti addımlarınız nə olacaq? Növbəti mən Ali Məhkəməyə müraciət eləyəcəm. İş indi hansı sənsədir? İndi Ali Məhkəmədir. Ali Məhkəmədir öndə və Ali Məhkəmədən sonra da Avropa Məhkəməsinə müraciət eləyəcəm. Mən ilk öncə bu məsələnin universitetdən kənara çıxmasını istəmirdim. İstəmirdim, niyə? Çünki mənim o universitet mənim birincisi təhsil aldığım ocaqdır, ikincisi illərlə orada işlədiyim ocaqdır və universitetin müəllimləri, professorları, mənə dərs deyənlərdir, mənlə birlikdə çalışanlardır, mən istəməzdim universitetin adı bu cür hallansın. Özünə müraciət elədim. Lakin özü bunu ictimailəşdirdi, mətbuat konferansı təşkil elədi, geniş mediaya, topluma yaymağa çalışdı. Yəni, ondan sonra mən artıq müdafiə xarakterli yazılar yazmağa başladım. İndi də medianın qarşısını almağa çalışır. Yəni, hansı media orqanı onun xeyrinə, onun tərifinə, onun reklamına yazı yazmırsa, o dəqiqə bəyanat verir ki, mən məhkəməyə verəcəm. Niyə? Axı, tənqidlərə açıq olmalısan. Konstitusiyanın da qanun maddəsinə görə, tənqidə görə heç bir kəs təqib oluna bilməz. Biz tənqid eləmişik sənin gətirdiyin sistemi, Kamal Abdullahın gətirdiyi sistemi biz tənqid eləyirik. Çünki Kamal Abdullah 2 il ərzində universiteti demək olar ki, tam yararsız hala salıb. Təsəvvür eləyin, 25-dən çox bizdə beynəlxalq mərkəzlər açılmışdı. Bu beynəlxalq mərkəzlərlə də çox gözəl beynəlxalq əlaqələrimiz qurulub bizim. Kamal Abdullah gəlib cəmsi 3 mərkəz açıb. Rusiya şunaslıq, multikulturalizm və Azərbaycan şunaslıq mərkəzi açıb. Halbuki Azərbaycan dilçiliyi kafedramız da var, Azərbaycan ədəbiyyat kafedramız da var və bundan əlavə olaraq Azərbaycan tarixi tədris olunan da kafedra var. Açıb, çox gözəl. Amma bu üç mərkəzi elə formada, elə geniş şəkildə belə təntənə ilə reklamla təqdim edir ki, zaten bizim universitet onsuz da beynəlxalq mühit idi də. Yəni, bu beynəlxalq mühiti sakit idarə eləmək lazım idi, qalmaqal yaratmaq lazım deyildi. Müəllimlərin də, professorların da heç birisi qalmaqala gedən adamlar deyildi. O, bəzən lağlağa ilə gülə-gülə deyirdi ki, mən Slavyan Universitetindən baxırdım, sizin universitetə deyirdim ki, bura sanki Saharadır, niyəsə bəyənmirdi. Bir növ elə bil ki, o devirdən olan acısını mı deyim, intrigasını mı deyim, nəyinsə elə bil planlı şəkildə hücuma keçib universitetə. Bu məqamda sizə bir sual verəcəm. Yaxşı xatırlatdı. Xural qəzetində sizin işləməyinizlə bağlı bizə məlumat gəlib ki, Kamal Abdullah ona görə sizi işdən çıxarıb. Yəni, 16 illik bu, belə deyək, hirsin, kinin səbəbi nə idi? Hə, mən əmək kitabçamda bəli qeyd olunub. Mən 17 il qabaq Xural qəzetində tərcüməçi redaktor vəzifəsində işləmişəm. İşim də mahiyyəti tərcümə eləməkdən ibarət olub mədəniyyət xəbərlərini. Mədəniyyət sektorunda xarici xəbərlər, xarici mediadan götürmüş xəbərlər tərcümə edib vermişəm qəzetə. Sadəcə bu olub mənmişim, amma bilmirəm niyəsə buna da çox qərəzli şəkildə yanaşdı Kamal müəllim və mətbuatda da getdi həm də onunki xural üslubu, xural tərzi. Yəni, bu nə tərzdir, bu nə diskriminasiyadır, bu nə ayrı seçkilikdir ki? Bu onunla əvvəl Zeynalı arasında olan hər hansı bir
münasibət pozğunluğuna cavamaq olarmı? Bilmirəm, onun hər hansı bir münasibət pozğunluğu olub ya yox. Çünki Kamal Abdullanın özünün də kitablarının reklamı gedib Xural qəzetində, özünün də Xural qəzetində bəzi yazıları gedib səhv eləmirəmsə. Yəni, əgər elə idisə, Xuralda çıxmaq, Xuralda yazmaq, Xuralda reklam olunmaq pis idisə, onda Kamal Abdullah niyə eləyirdi ki bunu? Mən də nə eləmişəm ki? Mən də tərcümə eləmişəm, mediaya vermişəm də tərcümə, mədəniyyət xəbərlərini. Maraqlısıdır ki, əgər belə bir hirsi var idisə, nəyə görə bunu Əvəz Zeynalıya bildirmir, onun əməkdaşlarından çıxır bu hirsi? Mənə də maraqlıdır, niyə bildirmir, amma dediyim kimi, sonuncu bir-iki gün bundan qabaq yazılan yazıda da qeyd olunur ki, Kamal Abdullah öz komandasını gətirmək istəyib və Vüsali Ağabəli ilə işləmək istəmirdi. İstəmirdisə, açıq-aşkar deyərdi ki, Vüsali, mən səndən işləmək istəmirəm. Niyə ki, bu boyda belə həngamə düzəldirdi? Niyə bu boyda oyun düzəldirdi? Və bütün universiteti demək olar ki, sarsıdırdı. Axı, tədris prosesi gedə bilmir. Tələbələr də çaşbaş qalıblar. Necə olur ki, deməli, Kamal Abdullanın tərifini eləyən tələbələr, Kamal dərslərə girməyən, semestr boyu iştirak eləməyən tələbələr gəlir, imtihandan qiymət alır. Amma hansı tələbə ki, girir, hər hansı bir yerdə komment yazır, ya mənim xeyrimə, ya Pərvin Mürsəlovanın xeyrinə və yaxud da ki, həqiqi, real fikirlərini bildirən komment yazır, həmin tələbə valideynlə birlikdə universitetə dəvət olunurlar, tənqid olunurlar, o komment sildirilir və o tələbə artıq demək olar ki, təqibdədir. Tələbələrə də qarşı eyni ayrı seçkilik var. Tələbələrə toxunduz. Bizim redaksiyaya bir-iki dəfə olub ki, tələbələrdən orada rüşvət olması barədə şikayətlər gəlib. Siz nə deyə bilərsiniz bu barədə? Araşdırılsa, məsələn, bax, adicə o faktı dedim ki, bir semestr 21 kreditdir təcrübə, pedagoji və istehsalat təcrübəsi. 21 kredit təcrübəni ödəməyən tələbə hansı formada dövlət imtihanına girir? Bunun özü artıq qanun pozuntusudur, sizin dediyiniz məsələlərdir. Yəni, birinci o 21 kredit ödəməlidir, ondan sonra girməlidir dövlət imtihanına. Bu bir, ondan sonra da əhalinin Əmək və Sosial Müdafiə Fondunun 2017-ci il dekabr ayıdı deyəsən. Dekabr ayında olan ştat cədvəli var, ali təhsil müəssisələri üzrə. Həmin ştat cədvəlində baxsa, əgər yəni Kamal Abdullah özü də görər ki, orada heç müşavir ştatı yoxdur. Amma bizim universitetdə 6-7 müşavir var. Ya, bunların hamısı da maaş alırlar universitetdən. Bunun özü də qanun pozuntusudur. Niyə bizim maaşlarımız kəsilir, amma icazə verilmədiyi halda kiməsə ayrıca ştat açılır və onlar universitetdən maaş alırlar. API 18 minlə çox tələbəsi var API-nin. Pedagoji universitetdə 18 minlə çox tələbə olduğu halda cəmsi bir müşavir var. Amma bizim universitetdə 7 min tələbə var, 6-7 müşavir var. Nəyə lazımdır ki bu? Artıq ştatdır da. Yəni, bir adamı götürür, ona hər hansı bir şöbə yaradır, oldu şöbə müdürü. Şöbə müdürü olmaq üçün də hər hansı bir qayda qanun olmalıdır da. Yəni, bu adamın da xüsusi keyfiyyətləri olmalıdır. Necə olur ki, şöbə müdürü prorektor maaşını alır? Qanun pozuntusu deyil bu. Yəni, əgər eləyirsə, onda bizim də haqqımız əzməsin. Biz də axı universitetin əməkdaşıyıq. Biz də, mən heç özümü demirəm, o universitetin professorları, ziyalı kadrları, onların haqqı niyə əzilməlidir ki? Anlaşılan odur ki, Azərbaycan Dillər Universitetinin ciddi şəkildə yoxlanmaya ehtiyacı var. Ehtiyacı var, bəli, ehtiyacı var. Çünki mən indi bir neçə gün bundan qabaq öz Facebook səhifəmdə yazdım ki, Kamal Abdullanın çox yaxın adamıdır. Universitetdən Nüşabə Tanrıverdiyeva, onun qohumu universitetdə xadimə adı ilə fəaliyyət göstərir, amma faktiki olaraq fəaliyyət göstərmir. Yəni, sadəcə olaraq adı gedir qeydiyyatda. Universitetə gəlmədiyi halda maaş alırdı universitetdən. Mən bunu aşkarlayan kimi dərhal düşündülər ki, komissiya olacaq və bütün Kamal Abdulla özünü gətirdiyi dəstənin hamısından ərzə aldı. İşdən çıxartmaz ərzəsi. Nə oldu? Bu dəstənin hamısı birdən-birə qani eləmədi, iş prinsipində pozunt elədi. Yəni, bunu eləməkdə də məqsədi o idi ki, ölü canlıları gizli şəkildə çıxartsın, örtbastır eləsin ki, hamının ərzəsi alınıb və bu arada da həmin adamları işdən çıxartdı. Əgər yanlış idimsə, səhv idimsə, onda həmin adamı niyə işdən çıxarırdı ki? Salih xanım, birinci o qalmaqaldan sonra, o ajitajdan sonra sizə qarşı hər hansı bir təzyiq oldu mu? Təzyiqlər çox olub, indiyə qədər də davam edir təzyiqlər. Mən ailəmlə təhdid olunuram,
İki uşağım var, mənə xəbər göndərirlər ki, onun iki körpəsi var, qorxmur. Yəni, bu formada mən təhdid olunuram, bilmirəm. Yəni, niyə qorxmalıyam ki, mən haqqımı tələb eləyirəmsə, nədən ehtiyat eləməliyəm? Hər şeylə mənə hədə qorxu gəlir Kamal Abdullah. Mən də onun müqabilində, yəni, əksər nitqlərinin səs yazısı var Kamal Abdullahın. Mən də onun müqabilində deyirəm ki, Kamal Abdullah birinci idarə elədiyi universitetə baxsın, oradakı nöqsanları araşdırsın, onlarla məşğul olsun, sonra kimisə təhqir eləyə bilər, sonra kimisə hədə qorxu gələ bilər. Necə olur ki, universitetdə ümumiyyətlə təcrübədə iştirak eləməyən tələbə, dövlət imtihanına girə bilməyən tələbə fəxri məzun təltifnaməsinin universiteti bitirir və universitetin rəsmi səhifəsində çox açıq-aşkar bu göstərilir. Bəs digər tələbələr, başqa bir onun yenə də dostunun qızıdır, universitetdə birinci kursda oxuyur, imtihana giriblər, yəni deyirlər ki, qoy köçürsün. Bu tələbə axı əvvəlki devirdə kimi deyil, təqaüd əmri elə formada imzalanır ki, məsələn, hər hansı bir qrupda 10 nəfər varsa, bu 10 nəfərin 5-i təqaüd olacaqsa, digərlərinin balı onu üstələdirsə, o gəlir, o əvvəlki adamın da təqaüdünü alır. Bu qız gəlir, A qiymətləri ala-ala, kiminsə haqqı olan təqaüdü onun əlindən alır. Yəni, bu özü də haqsızlıqdır, qanun pozuntusudur. Yenə dediyim kimi, yaratdığı xilafət və xəlifə tələbələr ki, özü üçün bir ordu yaradıb, 32-35 nəfərdən ibarət tələbələr yaradıb ki, bu tələbələr də həm öz profillərindən, həm saxta profillərindən bütün günü demək olaraq sosial şəbəkələrdə gəzirlər, Kamal Abdullahın tərifini və bizim də tənqidlərimizi yazmaqla məşğuldurlar. Və üstəlik də ki, universitetdə koridorlar boyu o müəllimdən bu müəllimə, o dekandan bu müəllimə söz daşımaqla məşğuldurlar və bunlar da Kamal Abdullah tərəfindən xüsusi olaraq təltif olunan tələbələrdir. Qeyd etdiniz, Kamal Abdullah ölkə başçısının adından istifadə edir. Daha digər hansı məmurlardan, nazirlərin adından istifadə edərək sizə qarşı təzyiq göstərir? Ölkə başçısının adından universiteti, bütün universitetə bunu şamil edir. Yəni, gələndən ancaq onu deyir ki, mənə heç kəs söz deyə bilməz. Mənə heç kəs söz deyə bilməz, mən bura prezident sərəncamı ilə təyin olunmuşam. Yəni, bizə də o qaranlıq qalır ki, hamı prezident sərəncamı ilə təyin olunub. O demək deyil ki, sən universiteti məhv eləyəsən. Yəni, prezident səni bura göndərməyib, sən gedib burada nə istəyirsən, öz qanunları və özün yazasan. Sarı xanım, təşəkkür edirəm. Çox sağ olun, mən də sizə təşəkkür edirəm. Ümid edirəm ki, sonda qanuni nəticəni əldə edəcəksiniz. İnşallah, yəni yenə deyirəm, mən Kamal Abdulladan ona məxsus olan bir şey istəmirəm. Kamal Abdulladan mülk istəmirəm, maşın istəmirəm, ev istəmirəm. Mən öz haqqımı istəyirəm. Əmək kitabçamın qanunsuz formada ləkələnməsinin açıqlığa çıxmağını istəyirəm, təmizlənməyini istəyirəm. Və bu məsələdə bir növ artıq bu tərəfdən keçib mənim şəxsiyyət ləyaqət məsələmə. Çünki mən bütün universitetdə məni nüfuzdan salıb, mənim ləyaqətimə toxunan kommentlər, bunların hamısını Kamal Abdullah və onun xəlifə tələbələri təşkil edirlər. İfadələr səslənilir, elmi şurada necə ola bilər ki, o dərəcədə rəsmi orqan da kimsə hər hansı bir müəllim qalxır, qeyrətik ifadə işlədir və Kamal Abdullah da gülə-gülə lağla bunu qəbul edir ki, hə, belədir. Otağında bunu müzakirə eləmişdik. Yəni, biz belə bir şey görməmişdik. Doğrudan bizim universitet o qədər müasir idi, o qədər ciddi təhsil standartlarını özündə cəmləşdirən bir universitet idi. Kamal Abdullah gələndən sonra bizdə universitetdə demək olar ki, köbud ifadələr, hayküylü intriqalar, qalmaqallar, bütün bunların hamısı demək olar ki, həmin proses də başladı. O hallandırır, düzdür, deyir ki, mən gəlməmişdən qabaq olmuşdu, tələbələr aksiya keçirmişdi. O aksiyada mən aydınlıq gətirdim ki, aksiyanda səbəbi nə idi və aksiyanda kim qurmuşdu, kimlər təşkil etmişdi. Aksiyada iştirak edən tələbələr, bizim tələbələr olsaydı, əllərində plakatda yazmazdılar ki, we don't uneducated. Yəni, bu özü göstərir ki, bu bizim tələbələr deyildi. Kənardan cəlb olunmuş bir oyun idi, qrupu idi. Təşəkkür edirəm. Çox sağ olun, sağ olun, minnətdarım. Sonda Kanal 13 olaraq qarşı tərəfin, yəni Kamal Abdullah başda olmaqla Azərbaycan Dillər Universitetinin mövqeyini də işıqlandırmağa hazır olduğumuzu bildiririk. Bugünlük bu qədər əziz tamaşaçılar. Sağ olun, sağ olun.